Baxın əziz müştərilər, qapıya qədər asfalt, mərkəzi kanalizasiya, Yeni Ramanı, 90 nömrəli məktəbin yaxınlığı. Çox müştərilər bu tərəflərdən ev istəyir. 50-lər bərpa mərkəzi deyirlər, tanınmış yer. Onun yaxınlığında 2 sotda 3 otaqlı, tam təmirli bir evimizi təqdim eləyəcəm. Bütün kommunallarımız var, 24 saatda işlək vəziyyətdədir. Evimizdə tamamlanma işlər gedir. Bir 10, 10, 15 günlük işi var. İnşallah ki, hamısı təhvil veriləcək. Start qiymətimiz 90 min manatdır. Evin dörd bir tərəfinə çetelemi mövcuddur. Həyətinə rahatlıqla 2-3 maşın daxil ola bilir. Bir də ki, xahiş edirəm yorumlarda, yəni zəng vuranda deməyin ki, bu duzdaşma nədir, nəmişlik var. Xeyr, hündür yerdədir. Sadəcə olaraq təzə suvaq vurulub, torpağın, qumun o ki duzluluğu bax belə çıxardır, bilən bilir. İnşallah ki, tam quruyacaq, üzün fasadda vurulacaq, veriləcək. Yəni bir 15 gün işimiz qalıb. Açarı al, gir evə, yaşa ev olacaq. Şəbəkə pəncərələrimizdir, koridor sistemli bir evdir. Yenə dediyim kimi 3 otaqdır. Bura mətbəx hissədir, 2 yataq, bir qonaqdan ibarətdir. Pəncərələrin heç biri qonşuya aidiyyatı yoxdur. Bura qonaq otağımızdır. Hələ evdə işıq yanmaya, yanmaya otaqların işıqlığının şahidi olursunuz. Yəni bu ərazidən də çıxdın yola, maşına mindin, maksimum 15 dəqiqəyə Koroğludasan. Start qiymətimiz yenə deyirəm, 90 min, sənədimiz bələdiyyə, real alıcıya da inşallah endirim olunacaq. Sağ olun, var olun.